qoş güdüli gəyən tələbə. Bu çalışmada buyurun ki, motorlu qayıt tayn axını ilə 44 kilometr, axınına qarşı isə 22 kilometr yol getmişdir və cəmi bütün yola 5 saat vaxt sərf eləmişdir. Tayn axma sürəti isə saatda kilometrdir. Əvvəl baxaq ki, motorlu qayıt tayn axını ilə nə qədə müddət yolda olub? və tayın axından qarşı nə qədər müddət yolda olduq? Hər iki müddəti topladıqda cavab 5 saat edir. Əgər tayın axını ilə tutaq ki, motorlu qayığın sürəti 9 kilometrdirsə, deməli motorlu qayıq tayın axını ilə məsələn 45 bölünsün 9, tutaq ki 5 saat yolda oldu. Yəni motorlu qayıq tayın axını ilə nə qədər müddətdə yolda olduğunu bilmək üçün həmin 45 kilometr, yəni getdiyi məsafənin düz aşağı getdiyi sürətə, yəni qayığla çayın bir yerd sürətinə bölmək lazımdır. Eyni zamanda axına qarşı getdiyi müddəti tapmağın yolu. Burada çay yerinə 2 kilometr/saat yazarsaq, yəni çayın sürətini bölümün, 40, gəl, 2 kilometr/saatə bölürük. 45 bölünsün 43 / 2 üstəg 12 bölünsün bərabər bu tənliyi həll edərək qayıdıl sürətini saatda 12 kilometr alaraq əz tələbədir bu tənliyin həllini yazmadım. Bu tənliyi yer özünüzə həll edin. Yəni, əgər tələbə 500-cü çalışmaya qədər həll etməyə bacarıbsa, deməli tənlikləri həll edə bilir. Mənim məqsədim sizə burada tənlikləri bilməsi tənliklərin axırındakı çalışmaları sizə izah etməkdir. Bizdən soruşulur ki, qayığın çayın axınına qarşı sürəti nə qədərdir? Yəni qayıbdan çayın sürətini çıxıb cavabı 11 alacaq. Deməli, motorlu qayığın çayın axınına qarşı sürəti saatda 11 kilometrdir. Növbəti sinifdə 30 oğlan var. Oğlanlar 20-si və qızların sayının 40% -i. Qızların sayının 40% isə bilirik ki, həmin qızların sayının 0.4 hissəsidir. Bunlar dərləşlərdə məşğul olur və bu sayı bizə buyurur ki, bütün sinifin 60%-dir. Yəni bütün sinifin 0.6 hissəsidir. Bütün sinifdə sinifdə bilirik ki, oğlanlar və qızların saylarının cəmidir. Oğlanların sayı aydındır 30 nəfər, qızların sayı bilmədiyimizə görə qızların sayını q və h ilə işarə elədim. Yəni bütün sinifin 16%-də bu. Bu təhlil edərək qadın qızların sayı onlara bizdən bütün sinifin sayını istəyir, yəni oğlanların sayını istəyir, qızlar. Deməli, yani, bütün sinif 40 nəfərdən ibarətdir. 500-ətdimizi təhlilə baxaq. Burada 4 də 1x bərabər. Bu ifadəni İki də dəminin kvadratın düsturunu atsaq bərabər sinus kvadratı 15 dərəcə üstə gəl kosinus kvadratı 15 dərəcə üstə gəl 2 sinus 15 dərəcə kosinus 15 dərəcə fərqə -də təbii x bərabər Biz bilirik ki sinus kvadratı dəyər kosinus kvadratına bərabərdir. Yəni veririk 2 sinusalda cosüs alsa bize sinüs şey alfanın verdiyində, yani mən yani alfanın yerin 15 dərəcə götürsək olar sinüs 2 vur 15, yəni sinüs 30 dərəcə. Sinüs 30 dərəcə isə ilə 2 də biri verildikdə 1 istəyirəm yani 1 baş adlı. 2 də vururam. 4 də 1 x bərabər. 1-in üstünə 1/2 yerləşdikdə 2 də yazaram x bələ, = 6. Deməli, bizim cavabımız 6. Növbəti çalışmaya baxaq. Bu tənliyi verib bizə bu ifadəni tapmağı bölür. Görürük ki, burada məxrəcdə x var. Deməli, hər tərəfi x-ə bölək. x kvadratının böl + x - 5x - x + y 2 / x = 0. Burada x = 7 və bu x = 7, x = 2x5 = 2. 2 bölünsünə bərabər 0. 2/2 = bərabər 5-ə bərabərdir. Sağ tərəfə keçirsək, cavab 5dir. Həmin məsələdə də əsas tərəf burda x-in üzərinə çi şey, kvadratı gördük. Də, bu, bu ifadəni qıvırdıq, yüksəltsək, hər tərəfini kvadrat yüksəldəyik. İşimizi rahatlaşdıraq x kvadratı + 2x0 2x 2x kvadratı bərabər 20dir. Burada x = 7, x = 4. Şəhər 4 x kvadratı bərabər 25. 25-dən bu 4-ü çıxarsaq müsbət qiymətində. Bu parabolanın təpə nöqtəsi absis oxunun üzəmində. Yəni kvadrat çərinin qrafiki paraboladır. Yəni bizə belədir ki, p-nin hansı qiymətində bu parabolanın təpə nöqtəsi bu müzabəndədir. Yəni ox oxunun üzərindədir. Yani, O iki üzerinde olması için aynı meseleydi. Biz kılınan sıfıra beraber olmalıdır. Yani P kvadrat çöz 4 AC beraber sıfır. B kvadrat 4 bu. 12 sıfır T. Bu 2'de də təbii bərabərdir bizdə mənfi nisbət qiyməti istəyinə görə yəni p bölünsün bərabər sıfır. Deməli bizim cavabımız 6. Bu tənliyin kökülərindən biri -2-yə bərabərdir. a parametrinin alabilecəyi qiymətlərin hasilini tapaq. Deməli x-in yerinə -2 qoyarsaq olur -2-nin kvadratı 4 - 2 istəgə görə a cavabıdır -11a yəni biz oxşar tənlikləri sldəsək 2 a kvadratı 0.11 a 5.49-dan çıxır. 2x = 1. Burada a-nın qiymətlərini cəm taparsaq a kvadratı hər tərəfi 2-yə bölüşdürdükdə 5.5 a 3.5 bərabər. İkinci nə tələb edir? Azərbaycan A-nın qiymətləri cəmini istəyirsə cavab. Yəni a + a2 = 5.5. Yəni x + x2 = p verdiyindən. Amma biz də burada çalışmadıq soçu ki anın ala biləcək qiymətlərin hasilini tapır. Əgər e bizdən a1 vur a2-ni demək istəyirsə, yəni bu çalışmada bizdən a1 vur a2 istəyir, o da bizə 3.5-i verir. Yəni x1 vur x2 bizə q-nu verir. Burada da siz tələbələri diqqət etməlisiniz ki a kvadratının əmsalı 1 qalmalıdır. Yəni bu tenlik verilen tenlik çevrilmiş kvadrat tenlik olmalıdır. Onun için ise a kvadratının karşısındaki rəqam yani her hər tərəfə həmin ədədə bölərək və tapmaq, yani, bu ədədləri tapmaq yəni bu tənliyi həll etmək lazımdır. Bu tənliyin köklərinin cəmini tapaq. edin Burada görürük ki hər iki tərəfdə 2 2 var. Bu ifadəni digər tərəfə keçirdik. Yəni bərabərliyin sol tərəfinə keçirdik. 2 həll edə bilirik çıxat x toplus 2-nin orta buluğunu çıxatsaq təxminən x kvadratı 2x - 6 = 0 təbəssər. Halası 0-a bərabər, bərabər olduqda bu təxminin hər bir mötərizəsini ayrı-ayrılıq 0-a bərabər edirik. Həll edirik, yəni mötərizəni daxil olan ifadələri x toplus 2 = 0, x = -2. Burada isə x kvadrat dey. Yəni bir altışımızı rahatlaşdır. Bunu qaldı. Bunu da belə belə deyir, sol tərəfə keçirsən. Bizdən təxmin köklərlə cəm istəyir tənliyin kökləri demək x b üstə gəl x 2 burada x-in əmsalı yəni peyin əksinə nisbəti tənlinin bir kökü də buradadır yəni bu tənliyin köklər cəmi 2 və bu 2 bunun cəmi dəyəri 4-dür demə biz vaxtlarda bu cavab 4 qabın 7də hissəsi su ilə doludur Deməli qabın 7/4 hissəsi su ilə dolub. Tam xlitr. Əgər 7/4 hissəsi su ilə dolursa, deməli qabın 7/4 hissəsi boşdur. Qaba 25 litr su əlavə etdikdən sonra doldurulmuş hissə dolurulmamış hissədən 2 dəfət çox oldu. Oldu. Qabın ötən 1 su tutdu. Deməli həmin doldurulmuş hissənin üzərinə 25 litr su əlavə etsək İki dolmamış hissədən 25 litr azalır. Yəni biraz dolduqca dolmamış hissə azalır. Və bizə buyurur ki, doldurulmuş hissə, yəni bu hissə, doldurulmamış hissədən bundan 2 dəfə çox. Deməli, biz bunu 2-yə vursaq, boş hissəni. 2-yə vursaq, dolu hissə bərabər olacaq. Bu tənlik. Həll etsək yani 7 4 3 x 1 5, 5 = 7.8x0. Buna 7.3xsa 7.8x0dır. -7.5x = -0.25 də kesişdir. Mənfi olduğumdan -75. Buna görə x = 105. Deməli qab 105 litr sudur. Bu tağın köklərinin hasilini tapaq. Əvvəlcə tənliyin hər iki tərəfinə kvadratla gücədir tənliyi həll edirik. Birinci ifadənin kvadratı, kvadrat kökü apardı 2 üstə gəl. İkinci ifadənin kvadratı, kvadrat yerin burda kökü apardı. 2 * 1 * 2 = 2-nin kvadratı olur. Bu tənliyi həll edərk oxşar oxşarəcəyik. İsləyəndə 3 y gəlir, 4 gəlir, 17 ilə -7 bizimə 24-ü verir və bu 4-ü də bərabərlik sol tərəfə gətirsək 4y² 28 = 2³-dan, yəni bu mötərizələrin hasili bizə bu ifadəni verir. Demə, hər iki tərəfi 2-yə bölmək işimizi rahatlaşdırır. Bunu 2-yə bölürük. 28/2 = 14. İkinci də 2-yə bölsə də yerində 1 qalıb. Yendən hər tərəfi kvadrat yüksəltsək, görə burada kvadratlı üç kök aparır də 1-in kvadratı 2 və vurulsun 1-in vur 2-nin üstü və 2-nin kvadratı. Həz tələbə daha bunu uzun uzadınmək istəmirəm. Yəni yenə pəncədəki ifadələri bərabərləyin sol tərəfə keçirəyik. Belə eləsək bizə bu tam ədəd. Bu tam ədədin qiyməti isə 77